Hərbi Qənimətlər Parkı. Bəli, bu ad bizə ən yeni tariximiz olan 44 günlük haqq savaşını, unudulmayacaq zəfər tarixini xatırladır. Prezident İlham Əliyevin təşəbbüsü ilə yaradılmış Açıq Hava Muzeyi digər muzeylərdən sözün əsl mənasında fərqlənir. Bakı şəhərinin ən görkəmli məkanlarından biri Ağşəhər adlanan dəniz kənarına yaxın hissədə 5 hektar ərazidə yerləşir. Keçmiş Nobel prospekti isə hazırda 8 noyabr adı ilə yenilənir. Muzeydə görünən hər bir eksponat, hər bir detal məhz 44 günlük müharibədə baş verənlərin əyni sübutudur. Hərbi parad vasitəsilə nümayiş etdirib öz ağlarının qəbul etdiyi mesajı dünyaya ötürməklə hədə-qorxu prinsipini həyata keçirdiklərini düşünürlər. Hərbi texnikaların Bakıya qədər gələcəyini inanırlar. Bəli, görünüz kimi bu gün o texnikalar muzey eksponatı kimi Bakı şəhərində Hərbi Qənimətlər Parkında nümayiş olunur. Müzəffər ordumuzun şücaəti nəticəsində bu gün fəxr və qürur hissi ilə dünyanın istənilən ölkəsindən gələn qonaqlara, eləcə də Azərbaycan vətəndaşları üçün sərgilənir. Görünüz bu işıq dirəkləri gilizlərdən hazırlanıb. Oturacaqlar isə filan sursat yığılan sandıqçalardır. Bəli, görünən odur ki, bu səngərlər, bu zirehli texnikalar onların köməyinə çatmadı. Nə qədər hiyləgər olsalar da, Azərbaycanın igid oğullarına güc gələ bilmədilər. Vətən müharibəsi ədalətin bərqərar olduğu haqq savaşında haqqı olanın qalib olduğu zəfər tarixi kimi daim xatırlanacaq. Tofiq Əhmədzadə, Elxan Camalov, Leyla Əhmədova.